Rusiya Xarici İşlər Nazirliyi Ermənistanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı büdcəsinə ödəniş etməkdən imtina etməsinə münasibətini bildirib və Rusiya Xarici İşlər Nazirliyindən vurğulanıb ki, İrəvanın büdcəyə ödənişlər üzrə borcları əvvəllər də olub. Ermənistan rəhbərliyinin hesablanmış ödənişi ödəməkdən imtina etməsini nəzərə alaraq, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının cari il üçün büdcəsinə düzəlişlər etmək lazımdır. Lakin ödənişlərin yenidən bölüşdürülməsindən söhbət getmir. Eyni zamanda Moskva hesab edir ki, İrəvan təşkilat nizamnaməsinə uyğun olaraq maliyyə öhdəliklərini özündə saxlayır deyə Rusiya Xarici İşlər Nazirliyindən verilən açıqlamada belə deyilib və qeyd edilir ki, Ermənistan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının maliyyələşdirilməsində iştirakdan imtina etmişdi, amma Rusiya tərəfi yenə də öhdəliklərini icra etməli olduğu qənaətindədir Ermənistanı və hesab edir ki, sadəcə bu borc kimi qəbul oluna bilər və açıqlamada vurğulanır ki, İrəvanın əvvəllər də bu şəkildə borcları olub.